Bundan sonra Azerbaycan dili hakim olacak bu diyara. Necə ki tarihte böyle olur. Şuşa məscidində azan sesi, Cüdür düzündə muğam sesi, Vaqifin məqbərəsi önündə şiirler səslənir. Bax, budur reallıq. Bunu biz elde eləmişik. Bütün beynəlxalq təzyiqlərə rəğmən, bütün hədə qorxulara rəğmən, yumruq kimi xalqımız birləşdi, ordunun arxasında dayandı və biz bu tarixi şərəfli missiyanı yerinə yetirdik. 44 gün ərzində hər gün biz irəli gedirdik. Bir gün belə geri addım atmamış. Ermənistan ordusunda 10 min Ferrari ola ola Azərbaycan ordusunda bir nəfər də döyüş meydanından qaçmır. Budur bizim milli ruhumuz, budur Azərbaycan ruhu. Ermənistan işğal dövründə öz ordusu haqqında, öz güya döyüşkən əskərlər haqqında mifologiya uydurur. Yenilməz Ermənistan ordusu. Bəs hanı bu yenilməz Ermənistan ordusu? Pərən-pərən oldu. Pərən-pərən saldıq biz bunları. Cəmi 44 gün ərzində imdad diləmişdilər, diz çökmüşdülər. Və bizim şərtlərimizi qəbul edərək, noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktını imzalayaraq bizim qabağımızda ağ bayraq qaldırdılar. Biz bütün dünyaya göstərdik ki, kim kimdir. Bütün dünyaya göstərdik ki, biz böyük xalqdır.